COP29-a sayılı günlər qalıb. Bu tədbirlərdə dünyanın narahat edən məsələlərin həllinə dair addımlar atılacaq. Azərbaycan qonaqlarını artıq qarşılamağa hazırdır. Gələn qonaqlar arasında təbii ki, media mənsubları da olacaq. Maraqlıdır ki, xarici jurnalistlərə Azərbaycan həqiqətlərinin çatdırılması istiqamətində hansı addımlar atılacaq? Bax, bu mövzunu APA Media Qrupun rəhbəri Vüsalə Mahirqızı ilə birlikdə müzakirə edəcəyik. Xoş gördük, Vüsalə xanım. Xoş gördük. Vüsalə xanım, ümumiyyətlə Azərbaycanla yaxından tanış olmaq fürsəti təbii ki, əldə edəcəklərmi? Öncə bunu soruşmaq istəyirdim və hansı formada buna nail olmaq mümkündür? Əlbəttə, COP29 çərçivəsində Azərbaycana düşünürüm ki, ilk dəfədir ki, bu qədər heyətdə bir jurnalist gəlir. Bildiyimə görə 3000-ə qədər media qurumu və jurnalist qeydiyyatdan keçib. Onun yalnız 600 Azərbaycan jurnalistlərdir, Azərbaycan mediasının nümayəndələrdir. Qalan 2400-2500-ə qədər jurnalist məhz xarici medianın təmsilçiləridir. Hansılar ki, onlar, yəni bu rəqəmlə biz tanış olanda hələ akreditasiyanın davam eləmə imkanı var idi və davam edirdi. Bu isə onu göstərir ki, ilk dəfə olaraq, yəni Azərbaycanın tarixində ilk dəfə olaraq Azərbaycana bu qədər jurnalist gələcəkdir eyni vaxtda. Əlbəttə ki, mən düşünürəm ki, yəqin ki, tədbirlər planında təkcə BMT çərçivəsində keçirilən, COP29 çərçivəsində keçirilən tədbirlərin işıqlandırılması deyil. Eyni zamanda mən düşünürəm, yəqin ki, jurnalistlər üçün tutaq ki, Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə əgər vaxt və imkan varsa, səfərlər təşkil olunacaq və düşünürəm, olunmalıdır da. Çünki bizim o ərazilərimiz BMT-nin hazırda keçirilən COP29 platformasında keçirilən məhz layihəyə uyğun olaraq, bu tədbirin mahiyyətinə uyğun olaraq bizim ərazilərimiz mina çirkləndirilməsindən əziyyət çəkir. Eyni zamanda həmin ərazilər illərlə vandalcasına ekoloji terrora məruz qalıblar və həmçinin istismara, ekoloji istismara məruz qalıbdır bu ərazilər və bunları görmək o jurnalistlərin, təkcə hesab eləmirəm ki, yalnız jurnalistlər, çünki COP29 çərçivəsində çoxlu blogerlər də eyni zamanda gəlirlər və eyni zamanda qeyri-hökumət təşkilatları, 10 mindən artıq qeyri-hökumət təşkilatı nümayəndəsi Azərbaycana gələcək. Bunların bir çoxu bir növ sosial media aktivisti kimi fəaliyyət göstərən insanlardırlar, hətta qeyri-hökumət təşkilatları belə və onlar düşünürəm ki, bu fürsətdən biz istifadə eləməliyik. Eyni zamanda tədbirlər saat 6-ya kimidir, yəni BMT-nin qaydalarına da uyğun olaraq bildiyim qədərinə saat 9-6 çərçivəsində tədbirlər olacaq və 6-dan sonra hər kəs kimi jurnalistlər üçün də sərbəst bir mühit var ki, onlar Bakını gəzsinlər, Bakı ilə tanış olsunlar, eyni zamanda yaxın əraziləri səyahət eləsinlər, Azərbaycanla bağlı təsəvvürləri yaransın və düşünürəm ki, bu böyük bir müddətdir, 2 həftə böyük bir müddətdir, əgər bu müddət ərzində Azərbaycanda olan jurnalistlərin bir təsəvvürünün yaranması mümkün olacaq. Eyni zamanda burada başqa bir fürsət də var. Bu da ondan ibarətdir ki, dediyim kimi, mavi zonada, yəni jurnalistlərin daha çox hissəsini, düzdür, yaşıl zonada da orada jurnalistlər qeydiyyatdan keçə bilir, amma Azərbaycanın böyük media qurumlarının, televiziyalarının, informasiya agentliklərinin əksər digər bir neçə böyük bizim xarici dilli media resursumuzun mavi zonada pavilyonları var. Mavi zonada eyni zamanda onlar üçün iş şəraiti yaradılıb. Orada media üçün sözün həqiqi mənasında COP platforması çərçivəsində ümumiyyətlə media üçün çox yaxşı və geniş şərait yaradılır. Orada canlı yayımların verilməsi üçün televiziyaların pavilyonlar qurmaq imkanları var və s. və informasiya agentlikləri üçün ayrıca yerlər ayrılıbdır və əlbəttə ki, Azərbaycan da eyni ilə, Azərbaycan Bakı COP-unda da eyni ilə bu şərait yaradılır və artıq biz görürük ki, bir xeyli müddətdir media nümayəndələrinə hətta təlimlər də keçirildi bu çərçivədə və media ilə sıx bir iş var. Artıq biz bu həftə ərzində, yəni artıq həftənin sonuna yaxınlaşırıq, həftə ərzində çoxlu media turlar oldu, yəni Azərbaycanda qonaqların qarşılanması üçün azaldı.
hastalıqdan tutmuş, eyni zamanda bizim səhiyyə sisteminin necə hazır olması, nəqliyyat sisteminin necə hazır olması, Bakı Kopunun logistikasının necə qurulması və eyni zamanda medianın işinin necə olması ilə bağlı mediatorlar oldu. Hətta dünən biz ən sonuncu, yəni ən xırda detallara qədər belə deyək, qidalanmanın necə təşkil olunacağı ilə bağlı da bir mediator oldu və bununla bağlı da böyük materiallar Azərbaycan mediasında öz əksini tapdı. Mən düşünürəm ki, orada olan bizim jurnalist həmkarlarımız ki, akreditasiyadan keçiblər və işləyəcəklər, onların da eyni zamanda xarici jurnalistlərlə əlaqədə olmaq, dostluqlar yaratmaq və digər qalan o belə deyək, free time-larda, boş vaxtlarda onları Bakını gəzdirmək və onlara ətraflı məlumat vermə imkanları olacaq. Vüsalə xanım, ümumiyyətlə necə düşünürsünüz? Azərbaycanla bağlı hansı məqamlar onların daha çox diqqətini çəkə bilər? Düşündüyüm ondan ibarətdir ki, əlbəttə burada iki tip, biz jurnalist, yəni bu aşkardır ki, biz orada iki maraqla Azərbaycana gələn jurnalist görəcəyik. Təbii ki, bunun birinci hissəsi BMT-nin təşkil olunan bu tədbirin, COP tədbirinin mahiyyətini belə deyə əhatə edən iqlim dəyişiklikləri, ətraf mühit çirklənmələri, yaşıl enerjiyə keçid və digər dünya üçün, bugünkü dünya üçün çox mühüm olan məsələlərin həlli ilə bağlı maraqlanan jurnalistlərdir. Tutaq ki, bu günləri əsas hədəflərdən biri, əsas məsələlərdən və müzakirələrdən biri və dünyanı da yəqin ki, dünya mediasında əsas maraqlandıran məsələlərdən biri ondan ibarətdir ki, Bakı COP-unda növbəti maliyyələşmə hədəfləri, iqlim dəyişikliyinin və yaşıl enerjiyə keçidlə bağlı dünya ölkələrinin növbəti maliyyələşmə hədəfi, maliyyə hədəfi müəyyən olunacaqmı? Çünki bilirik ki, 100 milyard maliyyə hədəfinə Dubayda artıq çatıldı COP28-də. İndi növbəti artıq maliyyə hədəfi müəyyən olmalıdır. Təbii ki, Bakı COP-undan əsas gözlənti, mən düşünürəm ki, budur, dünyanın gözləntisi budur. Eyni zamanda nə dünyanın, insanların, ictimai rəyin gözləntisidirsə, media üçün də əsas sual bundan ibarətdir və media o istiqamətdə, bu maraqlar var və bu istiqamətdə gələn jurnalistlər də var və hesab edirəm ki, orada çox dünyadan 120-dən artıq ölkənin liderləri gəlirlər. Bu çox böyük bir liderlərdir və burada dünyanın müxtəlif qitələrindən olan liderlər var, müxtəlif siyasi maraqları təşkil edən, müxtəlif düşüncə tərzlərini, siyasi düşüncə tərzlərini təşkil edən ölkələr və onların liderləri, siyasətçilər olacaqlar. Eyni zamanda məşhur ölkələrin, dünya super gücü ölkələrin liderləri, onların hətta nümayəndə heyətləri və burada iqlim dəyişikliyi üzrə köməkçilər gəlirlər, prezidentlərin köməkçiləri, mütəxəssislər var və çox maraqlıdır onlardan ekskluzivlər alınması. Bu sırf peşəkar və jurnalist fəaliyyəti ilə bağlıdır. Amma mən düşünürəm ki, burada mütləq ikinci bir qrup var. Sırf olaraq Azərbaycanı hədəf alan, Azərbaycanla bağlı hər zaman o bizim dediyimiz o anti-PR kampaniyasında, qara PR kampaniyasında iştirak edən jurnalistlər üçün də bu bir fürsətdir. Və onlar bu fürsəti qaçırmayacaqlar. Bu təbiidir, bizim gözləntilərimiz idi, biz bunu bilirik. Və mən düşünürəm ki, elə bu cür qeyri-hökumət təşkilatları da olacaq, bu cür jurnalistlər də olacaq. Yəni onlardan obyektivlik gözləməyək. Əlbəttə, əlbəttə bu olacaqdır. Çünki hansılar ki, hələ COP tədbiri başlamayıb, COP-un başlamağına 2 ay qalmış. Biz indi biraz səngiyib və düşünürəm ki, COP öncəsi yenidən yüksələcəkdir bu hücumlar. Hansı ki, onlar ümumiyyətlə COP nəzəriyyəsinə, COP platformasına dəxli olmayan Azərbaycanın işğalçılıq siyasəti yeritmiş, sırf olaraq terrorda iştirak eləmiş şəxslər, Azərbaycana qarşı separatizm niyyəti də iştirak eləmiş və separatizmlə məşğul olmuş şəxslərin azad olunması üçün kampaniya başladılar. Bunun ümumiyyətlə COP platforması ilə və BMT, hansı ki, həmin şəxslər bir mənalı olaraq BMT-nin 4 qətnaməsinin əleyhinə getmişlər. Yəni, bu tədbiri, COP tədbirinin təşkil edən, COP tədbirinin təsisçisi olan Birləşmiş Millətlər Təşkilatının qətnamələrinin əleyhinə getmiş şəxslər idi. Separatizmlə məşğul olmuş ki, dünya bunu qətiyyən qəbul etmir. Və bu şəxslərlə bağlı kampaniyalar başlayırlardı və bunu gətirib necəsə COP29-a belə deyək ki, birləşdirirlərdi, COP29-la uyğunlaşdırırlardı, müəyyən siyasi tələblər rəsulərdi, siyasi yazılar yazdırırlardı. Bu cür, təbii ki, bu
dəstə var və bu dəstə aktivdir və həmin dəstənin mən COP29 çərçivəsində Azərbaycana gələcəyini və burada fəaliyyət göstərəcəyini də gözləyirəm. Təbii ki, onlara yəqin ki, akreditasiya da verilib, çünki bu BMT-nin tədbiridir. Amma burada bir şey mütləq və mütləq nəzərə alınmalıdır. Çünki bu tədbir Azərbaycanın tədbiri deyil, bu tədbir BMT-nin tədbiridir. Azərbaycan tədbiri təşkil edən yerdir və Azərbaycan bu tədbir üçün çox qısa bir vaxtda, mən bilmirəm, bəlkə tərəddüd etmədən bunu deyirəm ki, bəlkə də dünyanın başqa ölkələri bu qədər qısa vaxtda bu cür böyük bir tədbirin keçirilməsinin öhdəliyini qəbul etməzdilər. Biz 9 ay müddətində faktik olaraq belə bir tədbirə hazırlaşmışıq və Bakı tədbirin keçiriləcəyi məkandan, Bakı Olimpiya Stadionundan artıq sizin də televiziyada geniş reportajlar gedib, mediada gedib və görülür ki, orada necə bir infrastruktur yaradılıb. Eyni zamanda COP29 bu tədbir mahiyyət etibarilə yalnız infrastruktur və logistikadan ibarət deyil. Bu tədbir çox böyük siyasi panelləri var, ictimai müzakirələr var. Bu tədbir çərçivəsində onlarla tədbirlər keçirilibdir. Dünyanın müxtəlif ölkələrində tədbirlər keçirilib. Böyük qeyri-hökumət təşkilatlarının koalisiyaları yaradılıb, formalaşdırılıb, müzakirələr aparılıb və mən hesab edirəm ki, bu boyda bir işi 9 ayın içərisində keçirtmək hər ölkə bu öhdəliyi qəbul eləməzdi və COP29 ilə bağlı yazan obyektiv media mütləq bunu nəzərə almalıdır. Ki, Azərbaycan çox qısa müddətdə amma çalışıb, çox qüsursuz və belə deyik ki, çox böyük bir tədbir keçirir. Amma təbii ki, mən o dediyim dəstə ki, var ki, onlar gələcəklər, onlar üçün Azərbaycan hər zaman ədalətsizdir, onlar üçün Azərbaycan hər zaman qeyri-obyektivdir, onlar üçün Azərbaycanla bağlı olan heç bir yaxşı iş yoxdur. Aynen. Yəni, bu qara bir dəstədir, belə deyək, Azərbaycanın bağlı olan bütün işləri qara gördülər, hətta o qədər qara ki, bəlkə hansısa formada müəyyən məsələləri obyektiv görsələr, başqa dediklərində bir ədalət axtarmaq olar. Amma indi bu ölkənin bütün vətəndaşları bilirlər ki, Qarabağda separatizmlə məşğul olmuş insanlara azadlıq istəyən insanların ya Azərbaycanla bağlı və bölgə və bölgədə baş verən proseslərlə bağlı heç bir məlumatları yoxdur. Necə ki, bu yaxınlarda Avropa İttifaqında, Avropa Parlamentində qərəzli qətnamə qəbul olanda İtaliyanın xarici işlərinə Hazırının muavini dedi ki, siz ya bölgəni tanımırsınız, ya da başa düşmək istəmirsiniz orada nə baş verib, çox sadəcə başa düşmək istəmirsiniz. Ya bu cür bir media da var və biz bilirik ki, onlar çox sadəcə olaraq yaxşı heç bir şeyi görmək istəmirlər. Onların Azərbaycanla bağlı konkret tapşırıqları və konkret formalaşmış fikirləri var və onu yazmaq üçün bura gəlirlər. Məsələn, onu Parisdən də yazmaq olardı, amma Bakıdan yazanda biraz daha türklər demiş etkili görünə bilir, ona görə gəlirlər. Bu var və mən bilirəm ki, biz bunu adi qarşılamalıyıq, çünki artıq öyrəşmişik. Hazır olmalıyıq. Və təbii ki, hazır olmalıyıq. Əlbəttə ki, indi mən adi qarşılamaq o mənada deyirəm ki, yəni bunun üçün, şəxsən mənim üçün sürpriz deyil bu. Yəni bu işlə məşğul olan insanlar üçün sürpriz deyil bu. Mənim üçün Azərbaycana daimi qarayaxma kampaniyası aparan media qurumları ki var, o qurumların hansındasa COP29 ilə bağlı və bu çərçivədə Bakıya gələn bir jurnalistin yazdığı hansısa qarayaxma sürpriz sayılmayacaq. Obyektiv hesab elədiyimiz və sözün həqiqi mənasında əlbəttə tənqidlər də ola bilər, tənqidi fikirlər də ola bilər və s. Hansı ki, onları biz özümüz də deyirik, özümüz də yazırıq. Dünyanın heç bir ölkəsinin ekologiyası ideal deyil, hər bir yerdə hansısa problemlər var. Amma bir də var ki, məsələn, demonstrativ olaraq bunu baykot elədiyini göstərən ölkələr var. Mən ölkələrin jurnalistlərindən heç bir obyektivlik gözləmirəm. Onlar sadəcə olaraq hücum xarakterli bir planı həyata keçirmək üçün gəlirlər və aydındır ki, bu olacaq və istisna eləmirəm ki, onlara yaxın olan eyni şəbəkənin üzvü olan QHT-lərin hansı aksiya cəhdlərini də görəcəyik və s. Yəni, bunlar qeyri-adi deyil, amma təbii ki, mən düşünürəm ki, həm Azərbaycan mediası, həm Azərbaycanın müvafiq dövlət qurumları biz bircə əməkdaşlıqla bu qarayaxmalara da cavab verəcəyik və yəni, düşündüyüm odur ki, bizim mediamızın burada iki iş olacaq. Obyektiv olaraq COP tədbirini digər obyektiv dünya mediasının nümayəndələrlə bir yerdə işıqlandırmaq və ikinci hissə o qarayaxmalara da bir cavab vermək. Aynen. Çünki bu olacaq.
Yəni mən bilirəm ki bu olacaq. Təbii. Məsələ xanım, indi bunun səbəbini soruşmaq istəyirdim mən. Niyə görə məsələn onlar bu qədər Azərbaycana qarşı xüsusilə mediada qarayaxma kampaniyasına başlayıblar? Axı bu Azərbaycanın tədbiri deyil, axı bu dünyanın tədbiridir. Əksinə onlar Azərbaycana təşəkkür etmədilər ki, bu boyda dünyanın iqlim problemlərini üzərinə götürübdü. Yəni onun səbəbini soruşmaq istəyirdim. Hətta onların arasında elə ölkələr var ki, ən çox atmosferi çirkləndirən ölkələrdən biridir. Təbii. Burada məsələ dediyim kimi Azərbaycanla bağlı formalaşmış bu qurum, bu dövlətlərdə və bu dövlətlərə məxsus bu ölkələrdə fəaliyyət göstərən medialarda formalaşmış stereotiplərdir. Stereotip də demək bunları, siyasi maraqlardır, açıq deyək və bu ölkələr istəyirlər ki, Azərbaycan bunlar otur deyəndə otursun, dur deyəndə dursun. Azərbaycan da bunu eləmir. Və bunu eləmədiyi üçün, müstəqil siyasət yeritdiyi üçün bu ölkələrin konkret bir çoxunun, bəzi ölkələrdə, bəzi ölkələrin nümayəndələri ilə görüşürük və s. Ümumi ritorika bundan ibarətdir ki, ya sən mənim yanımdasan, ya da deyilsən. Sən mənim yanımda deyilsənsə, deməli mənim qarşımdasan. Qarşımdasansa, deməli düşmənimsən və mən sənlə bütün istiqamətlərdə qara piyar apara bilərəm. Bütün istiqamətlərdə sənə qarşı bir belə deyək ki, bir kampaniya başlada bilərəm. Bu adamlar, bu ölkələr, bu ölkələrin siyasi xətləri özlərini buna çox rahat şəkildə hazır görürlər və mediaları da həmin siyasi xətti yerinə yetirir. Başqa heç bir belə burada bir qeyri-adi bir şey yoxdur. Bəzi hallarda deyirlər müəyyən transmilli media qurumları, bəzi ölkələrin mediaları sözün həqiqi mənasında müstəqildilər. Yox, elə şey yoxdur. Heç bir müstəqillikdən filandan söhbət gedə bilmir. Hətta ayrı-ayrı böyük media qurumlarına necə müxtəlif saraylardan təlimatlar gəldiyi ilə bağlı da açıq məlumatlar var. Yəni, bu qədər deyil. Çünki bir məmurun dediyini, əgər bir hansısa bir ölkənin nazirinin dediyini iki gün sonra onun məsələn deyək ki, Fransanın bir nazirinin dilinə səslənən bir tezis, iki gün sonra Le Monde-da əgər məqaliyə çevrilirsə, analitikaya çevrilirsə, deməli, bunlar bir yerdə belə deyək ki, planlaşdırılıb, bunlar bir yerdə vahid bir mərkəzi siyasi xəttin daşıyıcılardırlar. Və burada məsələ mahiyyəti bundan ibarət ki, dediyim kimi, Azərbaycan bunlar otur deyəndə otur, dur deyəndə dur. Etmir. Azərbaycan bunu eləmir. Azərbaycan heç kimə görə digər bir müttəfiqi ilə münasibətlərini müəyyənləşdirmir. Azərbaycan bütün münasibətləri özünə münasibətdə, Azərbaycan dövlətinə münasibətdə, Azərbaycan xalqına münasibətdə formalaşdırır, müəyyənləşdirir və davam elətdirir. Bu isə həmin dövlətlərin xoşuna gəlmir, xoşlarına gəlməyəndə də medialar belə bir kampaniya başlayır. Yəni burada heç bir formada qlobal maraqlar nəzərə alınmır. Əgər qlobal maraqlar nəzərə alınmır, bayaq mən dedim, hətta COP29-dan əvvəl BMT Təhlükəsizlik Şurasının Azərbaycanla bağlı 4 qətnaməsi var idi və o 4 qətnamənin hər birində qeyd şərtsiz olaraq Azərbaycan torpaqlarının işğaldan azad olunması məsələsi qoyulmuşdu. BMT çətiri altında olan ölkələr hamısı bunu tanımışdılar. Çünki avtomatik olaraq onlar BMT-nin çətiri altında idi. BMT Təhlükəsizlik Şurası bunu qəbul eləmişdi. Amma gəlin görək, o Təhlükəsizlik Şurasının elə üzv olan ölkələrin, daim üzv olan ölkələrin neçəsinin hökumətləri və mediası bu qətnaməni səmimi şəkildə dəstəklədilər və bu qətnamə ilə bağlı ömrü boyu ikili standartlarla yazılar yazdılar. Və bu gündə, hətta bu gündə separatçıları, yəni Azərbaycan öz iradəsi ilə separatçıları cəzalandırdı, separatçılara bir, belə deyək ki, məhkəmə gözlənilir bunlarla bağlı. COP29, ümumiyyətlə bu məsələyə heç bir aidiyyatı olmayan, mahiyyəti tamamilə başqa olan məsələdir. Halbuki COP29-da müzakirə eləmək üçün, məsələ, Norveçdə iqlimin dəhşətli şəkildə çirkləndirilməsi məsələsi var. COP29-da müzakirə eləmək üçün Qərbi Avropa ölkələrinin böyük sənaye inqilabları nəticəsində milyardlarla avro qazanmalarının nəticəsində ətraf mühitin çirklənməsi, havanın çirklənməsi, atmosferin çirklənməsi, eyni zamanda yaşıl enerjiyə keçidlə bağlı, yaradılan maniyələrlə bağlı
strukturlar var, yaradılan maniyelərlə bağlı faktlar var. Bunlar COP29'un mahiyyətinə daha çox uyğundur. Nəinki hansısa separatçını puluna görə, məhz puluna görə müdafiə eləmək. Orada 5 separatçı var, onun birini xüsusi müdafiə edirlər. Niyə? Çünki onun pulu var. Burada da məqsəd nədən ibarətdir? Həmin pulu kim ondan alacaq? Kim onu azadlığa buraxdırıb o pulu alacaq? Və bu mediada sadəcə bu işi görmək üçün bir alətdir. O qeyri-hökumət təşkilatlarıdır. Bunu çox açıq demək lazımdır ki, mən hesab edirəm. Bizim cəmiyyətimiz də başa düşməlidir ki, burada nə kiminsə Azərbaycan xalqını çox istəməsindən, nə Azərbaycan cəmiyyəti üçün yanması, nə Azərbaycanda insan haqları məsələsi, qətiyyən məsələ bundan ibarət deyil. Və yaxud da Azərbaycan ekologiyasının durumu ilə bağlı məsələlər. Bu məsələlərlə bağlı narahatlıqlar var. O narahatlıqlar yalnız Azərbaycan vətəndaşlarını maraqlandırır və bizi maraqlandırmalıdır. Və o məsələlərin də həllinə biz maraqlı olmalıyıq və biz də maraqlıyıq. Onların heç bir belə vecinə deyil ki, Azərbaycanda insan haqları pozulur, yoxsa yox. Burada məsələ öz maraqlarını sadəcə olaraq bu istiqamətdə, bu tezisin üzərindən ötürmək və qara yaxma kampaniyasını davam etdirmək üçün bir bəhanə tapmaqdır. Aydın da, çox sağ olun. Təşəkkür edirəm Salih xanım, minnətdaram sizə. Qeyd edək ki, COP29-da ölkəmizə gələn xarici jurnalistlərə Azərbaycan həqiqətlərinin çatdırılması ilə bağlı atılan addımlardan danışdıq. Müsahibimiz isə APA Media qrupun rəhbəri Vüsalə Mahir qızı idi.